İqlim dəyişikliyinin yaratdığı fəsadlara qarşı mübarizədə də Azərbaycan mühüm nailiyyətlər qazanıb. Bunu BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi Vladan Kandreyev BMT günü və İqlim dəyişikliyi konferansına dair keçirilən tədbirdə deyib. Bildirib ki, iqlim dəyişikliyi problemi uzun illərdir ki, hökm sürür. Yaranan fəsadların aradan qaldırılması üçün isə kifayət qədər vəsait lazımdır. Azərbaycanda iqlim dəyişikliyinin təsirləri özünü anormal hidrometeoroloji hadisələrin artması ilə göstərir, deyən Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Rauf Hacıyev təhlükəli hidrometeoroloji hadisələrə qarşı erkən xəbərdarlıq sistemlərinin təkmilləşdirildiyini bildirib. Bir çox ölkələrdə olduğu kimi, Azərbaycanda da su ehtiyatları və başqa məsələlərdə problemlər yaşanır. Buna görə hökumət iqlim dəyişikliyi ilə ortaya çıxan fəsadları aradan qaldırmaq üçün lazımi addımlar atır. Amma onu da qeyd edim ki, iqlim dəyişikliyi problemi artıq 30 ilə yaxındır gündəlikdədir. Bu problemi yaratdığı fəsadları aradan qaldırmaq üçün 100 milyard dollar vəsaitin olması zəruridir. Xüsusilə qeyd edilməliyim ki, İşğaldan azad edilmiş ərazilərdə ağıllı şəhər və ağıllı kənd yanaşmalarının tətbiqi və yaşıl enerji zonasının yaradılması bilvasitə qlobal iqlim dəyişmələrin təsirlərin yumşaldılması üzrə təşəbbüslərə töhfə verəcəkdir.